Birazdan sıralandırma üzere komandırmaları Mayor Rızaev. Tamam yavaşlar. Azat. Azat. Управление бригады, командир подразделений. Последним шагом. Марш! Ben bana başlıktan mermur sendeni geldim. 5 milletin tadına geldim. Ben öyle çekiyorum. Припасом, поэтому сказать там через два дня. Size uçut olmalı. Erkek var, aşağı kapı hocam. İkinci batalyon. Bir ikisi kaçar gitmişti için onlar. Kaçı var, nişan yani cami soruşma? 7 metre. Sizde? 6 metre. Sizde? 800. 5 lira. 1 metre. 20 de şükür. İnteresan, 27 nefer cami soruşma, 57 nefer yazdı. Sözüm istiyle bir koy istiyle. Zeynep Zavitler. Peribot tanka devam edilir. Dünenleri zbor kesildi. Tank ekipajlarıyla, işte BMP ekipajlarıyla zbor kesildi. Bu günleri zbor kesilecek avtomobilistlerle, yani vaditellerle. Ona göre padrazilinde olan bütün vaditellerin hamısının 100% parka gelmeyi təmin edin ki, orada zaniyyatı biz organizasyonu kesirdik. Bundan əlavə bu günleri bütün maşınlarda zaborlu filtreler, yağların, deməli, yağ sistemlerinin zaborlu filtreler təmizlənməlidir. Ona göre bir gösterişi veriyorum. Başta ben demiştim ki, kaçanların açıq ayıp gelmeyle materiallarımızı getirilsin, verilsin. Getiren olmayıbsa, demeli hamı öz yerindedir. Yaxınlarda batanlar yoklanırsa ve ne saçlar olsa heç kim şüphelenmesin, nedense. Sonra bu yaxınlarda razvotu da değildi, pastayla razvotu da değildir. Zabitlerin özlerine parması, Asobena komandirlerin, Sapiyar Otansının komandiri hakkında biz dedik. 5 gün bundan qabaq Fazil Məlim burada dedi bir zabit hakkında, hansı ki onun səsini kəs. Səs düşmez.
Hansı ki içkili vəziyyətdə rol arxasında qaydanda yolda qayışnıqlatdadır. Yox, tədbir görün tap. Hardan istəyirsiniz, nə tər istəyirsiniz, o zabitləri tap. Çoxu burada zaştat gəzir. Mən zaştatam, mən zaştat olmaq istəyirəm. Burada da gəzirlər. Heç kimdə heç bir tədbir görmür. Dünən razı bir atış eləmişik, axşam elçilər gəlmişdi 5-ci batalyondan. Zaşitniklər. Razı bir atış eləmişik, 7-8 nəfər gəlib, onun 5-i sərəncamda. Soç kimi verilir. 20 gündə batalyonda qulluq edilir. Bu göstərir ki, onu zaşit komandir patacaq üçün taparmı? Rafisələr üçün taparmı? Yoxlar, yox, kemalar. Çəkinmək lazımdır, tanımaq lazımdır, deyək ki, bala, sən soçsən, sən soç vermiş. Get, təqririni yaz, get, məsələn həll olunsun sən. Göndərirlər mənim üstümə, mən də deyirəm ki, mən soç verməyəm. Soç ancaq komandir batalonu ilə. Verməyibsə, ona qarşı tədbiri mən görəm. Rəzbirat eləmiş ki, yaqarsa komandir batalonu rapordu. Təzdən geri qaytarmışıq ki, gedin komandir batalonu rapordu. İyi, orada da başlayır bəzi sözlər. Zabitlər də gəlir ki, yox, bizə kombat, yaxşı kombatdır, biz elə pis sözlər demir. Heç kimə bu haqdəsində yox. Şahsən bilən ki, atsəni, mən baxsam. Mən atışım, bir şəkərəkim yox. Tədbir komandiri, tədbir komandiri, misal bir sıra aldı. O bir ləzi tədbir, hamısı tədbir. Heç kim bıraqda qaldı. Zəhəm bəzək əsrələrinizdə zabitlərinin hamısını tədbir edir. Əsrə zabitlərinizdə bilmirəm, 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 Aşıra zabrat eləmək lazımdır birinci batalonuna. Həkimi çağırmaq lazımdır. Lazımdır əsgərləri yığsınlar, gəlsinlər. Dəqiqləşdirin ki, söhbət gedir yerlərdə. Mən deyirdim ki, kombat deyir ki, əsgər ölür. Orada icazə alıb evə getmək istəyən əsgərlər var. Bağışlayın, üzr istəyirəm. İcazə alıb evə getmək istəyən əsgər var ki, bir ildir mən getmirəm evə. Nəyin bağısında olursun, yalvarıb gəlirlər ki, xahiş edin, mükan edin, biz siz deyin, o bizi deyin, biz evə gedək. 10 nəfər, 2 nəfər dedilər, qoturluq var, dedim gətirin, yığındıraq. 10 nəfər göndərdilər, həmin 10 nəfəri gətirdim, 3 gündür orada çimizdirdik, təkrarən dərman, qotur dərmanı yaxmışıq, 3 nəfərini ayırmışıq, piyadermiya ilə göndərdik, qospitalda müalicə olunsun. Başqa qoturluq varlısa niyə göndərmirdilər? Onu göndərirlər, 20 nəfər mi çıxırlar, belə çıxır ki. Hamısı o evə getmək məsələsidir. Sizə komandir də burada dedi ki, o birinci batalyon komandiri ki, icazə verin evə getsin məsələsidir. İndi onu da ki, biz gətirdik, müalicə elədik, çimizdirdik. Boşa düşə bilmirəm, təzdən nəyə görə 10 nəfər qoturluq təzdən peydə olsun? Başlaz biraz eləmək lazımdır, çünki əgər belədirsə, həmin komandirlər ya həkimə qarşı tədbir görmək lazımdır ki, bəsdir, uşaq ağlına hərəkət edirlər. Öz ağılları var, öz ağılların hərəkət edirlər. Mən bilirəm ki, onların fikri evə buraxmaqdır. Kimisə nəsə fikri varsa onu xəstəyin üstünə yıxmasın. Burada bizim şəraitimiz də var, imkanımız da var, dərmanımız da var. Başlayıq. Olmayanda sonra həkimi də, həmin əsgərlər də 7 nəfər, neçə nəfər göndərirsiniz. Həkim özü gözündən görsün, komandiri kim var gözündən görsün ki, həqiqətən var xəstəlik nədir? Bir ən zabiti gəlmir, 10 nəfər göndərirlər. Bu gözlülükdə məsələn, hansı yolla olsa gətirilməlidir. Təşəmmədə oqlaqlar, başı. Adamı qayışdılam, əsirəb biri buraya, iyi, tam nigari tam yetin sivitin, hər şəhəyim biri. Atırıq qutu yıxılam, yax buraya, qadir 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 И я и так регулярно. Соч подать. Убыл, прибыл, убыл, прибыл. Ну а ведь я должен забрать. Почему не пишет? По той причине, что мы говорим. БЧС? Да. Вы что, не знаете, как ставить на довольствие, что ли? По БЧС ставить на довольствие? Не ставить на довольствие. А? Не знаете, как ставить на довольствие, что ли? Да. Мен асык дейлем, бэз командирлер өздерінен сықылдар, а? Ай, мен бұны götürmürəm, мен onu götürmürəm. Колхоз да... Элесіне қалса, çok адам бұрда götürüləсін. Ona görə burası özünüzü normal aparın. Yuxarıdan nə deyirlər, nə əmir nədir, onu da yerinə yetirmək lazım. Məşbiyyəməyin, yadınıza düşürsə, aktiv inventarda səs qayıt olanda
Mayor Qurbanov tərəfindən raport yazılmışdı. Eşsistanın yoxlanması, bir də məxəzət olunması kimin günahı var. 708 sarı hərbi hissə komandirinin əmri. Keçirilən yoxlanmaların nəticəsi göstərir ki, hərbi hissənin bölmələrində komandirlər tərəfindən öz başınalıq davam edir. Komandirlər şəxsiyyətin qeydiyyatına dəqiq fikir vermir və qeydiyyatı düzgün aparmayaraq saxtalığa yol verirlər. Belə ki, hərbi hissə komandirinin sosial siyasi işlər üzrə müavini Mayor Qurbanov tərəfindən keçirilən yoxlamalar zamanı aydın olmuşdur ki, 2-ci və 3-cü motosikl taborlarda komandirlər tərəfindən şəxsiyyət öz başına hərbi hissəyə yerləşdirməkdən azad edilir. Nəzarətdə saxlamağı bacarmırlar. Göstərilən hallar bölmə komandirlərinin vəzifə borclarını bilməmələrindən və borclarını yerinə yetirməyə laqeyd münasibət bəsləməmələrindən irəli gəlir. Bu da hərbi hissənin bölmələrində döyüş qabiliyyətinin aşağı düşməsi ilə nəticələnir. Yuxarıda göstərilənlərə nəzər alaraq əmr edirəm. 1-ci. Bütün dərəcədə olan komandirlər öz vəzifə borclarını Azərbaycan Silahlı Qüvvələrinin daxili xidmət nizamnaməsinin tələblərinə uyğun öyrənsinlər və yerinə yetirsinlər. 2-ci. Hərbi hissədən şəxsiyyətin özbaşına azad edilməsi qəti qadağan edilsin. 3-cü. Bölmə komandirləri tabliklərində olan şəxsi heyətin qeydiyyatının aparılmasına və dəqiqliyinə ciddi fikir versinlər. 4-cü. Vəzifə borclarını yerinə yetirərkən yol vericilərin nöqsanlara görə hansı ki bölmələrin döyüş hazırlığını aşağı salır, vəzifələrinə tam uyğun olmaları barədə xəbərdarlıq edilsin. Amma apoşinin siz özünüz fikirləşməlisiniz. Nə tərs səfə işlət olursunuz, nəsə çıxarılarsınız. İtib, həftəlik, günlük, sutqada səhər saat 10-dan gedib, axşam saat 9-da qayıtmaq lazım diyor ki, mən gəlmişəm. Adında vicdan olar bizə qırmızı. Xətiyyə bu, kök-kök. Onu öyrənmək lazımdır. Sizə o edə patrasiliyənə davet ediblər. Saat 9-da zəng ediblər, bar-bar bağırır telefona bilər. Mən də hər şey başa düşürəm. Heç kəsə mən burada arestovat eləməyəm ki, burada qalsam. Ajalısta, elə eləyin ki, heç bir döyüş hazırlığına xələl gətirməsin. Gətirirsə, nəqizət olunur. Başdan getdi, göndərdilər, get, orada zəyimatı, dağın döşündə. Aparlar dağın dalını gizlətdilər, axşam düşdü, qətərlə getdilər. Gün ortadan qabaq, qətərlə getdilər. Siz onları hazırsınız, siz səbə onların döşü gedirsiniz. Siz Bayavoca da şeyin edirsiniz. Sakit olmaq lazım görür ki, dedim, uspakko etsirmək lazım görür ki, müharibə tutar. Любое время как бы. Любой вакт как бы. Я пальцы сайда везде бизнес идёт. А что там у стрелы за бахарсен? Я сейчас тебе чему айбок тару. А за день лишь сам уже. Нам надо. Ты заптали. Ничего. Sonra texnika, pilot başlayıb, bir dənə komandir podrazinə hər o parka girməyib. Hansı komandir podrazinə deyə bilər ki, əlini qaldırır ki, mən gelib girmişəm, yoxlamışam texnikanı. Heç kəsə girməyib bura. Bəlkə olsa orada remont nur atan, remont komandir olur. O da elə belə, bəlkə gəlib girib, bəlkə çıxıb. Üzünüzü köndərin orada, gəlin baxın texnikanı. Sabah sizə aparacaq o, məni yox. Mən tapacam nədə getməyi. Sabah sizin silahınızı daşıyacaq. Mələk silahına dönürlər, ordu uzaqlar bulundur. Parkda bir nəfər görürüm. Bir nəfər görürüm ki, yeni qanadlarımızda işləsin. Nədə bir problem qaldı ki, nədə bir kömək eləsin. Dövdürlər ki, saqqallı bir dəyəcə gələcəklər. Heç kim eləmək. Silahlar tökülür. Hara kefinizdə silah tökülür. Kimyədə gəlib turulur. Bir yoxluğun ne o silahlar? Bu şey biz yoxlasaq, mən öyle demişəm. Füsü öldü, bəs. Hesabla 300 nəfərdən. Hər podrazinə komandiri maraqlı olmalıdır ki, onun uşaqları peyvənd alıb, nə qədərsə qalıb. Siyahını özümüzdə də gəlib bizdən götürə bilərsiniz. Növbəti dəfədə yerdə qalanların hamısını təqdim edirsiniz, hamısı peyvənddən keçir.
Sonra xəstələrin göndərilməsi məsələsi əvvəlki qayda ilə gedir. Epidemiyadan sonraki epidemiya vaxtı biz xəstələrin aparılmasını podrazdelenların zabitlərinə tapşırmışdıq, ayırsınlar. Yüksək səviyyədə təşkil olunmasa da hər halda o dövr keçdi. İndi yenə 3-cü, 5-ci günü xəstələrin aparılması, müayinəsi və müalicəyə göndərilməsi təşkil olunur. Maşın təşkil olunub getməlidir. Ona görə də bir gün qabaq, deməli 2-ci, 4-cü günü tüm müayinə olunası xəstələrinizi göndərirsiniz. Onlar ayrılır, həmin günü sənədləri hazırlanır, gedəsilər. Aparır, müayinə olunur, yatanlar yatır və gəlib sizin məlumat alır. Sonra uzun müddətdir müalicədə olub gəlib, bizdən qeydiyyatdan keçməyənlər var. Biz 90 nəfərin siyahısını yazıb vermişik. İndi yenə hazırlayırıq siyahını, hansı ki gəlib müalicədə olub, ola bilər ki onların əksəriyyəti qulluğunu davam elətdirir, ancaq qeydiyyatdan keçməyib. Biz onları qayıtmayan kimi, fərari kimi veririk. Xəbərimiz var, qospitalda nə qədər adamlarımız var, biz onu çıxartmışıq, bizdə daimi məlumatı olur. Mən xatırlatmaq istəyirəm ki, kimə nə vaxt lazım olanda təkrar-təkrar deyirəm. Birə bizə müraciət eləsin. Bizdə açot-çot var, kim yatır, kim getməyib, kim çatmayıb, hamısı var. Mən istifadə eləmək lazımdır. Yarımda mən evə getmirəm. Mənim alt paltarım yoxdur, nə bilim, nə yoxdur, heç olmasa gedib gətirərəm, nə edərəm. Xahiş edirəm, onu nəzarət eləmək lazımdır ki. Elə əsgər var ki, mən bilirəm ki, 20 gündən bir, 15 gündən yurtdaq gedə bilir, ayda bir dəfə gedə bilir heç olmasa, 2 aydan bir gedə bilir, eləsi var, bir ildə gedə bilmir. Hamısını baxırsan, əyinləri gəlir ki, böyrək pristupundan gəlibdir, soyuqda əmin ilə gəlib, baxırsan bir dənə kitel də əynində. Maykan hanı, deyə maykan nə bilim, kirlənib atmışam və yaxud da ki, yoxdur, gətirə bilmirəm, yoxdur. Elə vəziyyətdə olan xəstələriniz, əsgərləriniz əlbəttə xəstələnəcək, o qulluq eləyə bilməyəcək. Ya mən yenə də bildirmək istəyirəm ki, belə vəziyyət davam eləsə, yəni podrazdelenlərdə soyuq mühitdir, əksəriyyətində, hamısını demirəm. Birazdan sonra xəstələrimizin sayı həddən artıq çoxalacaq. İnfeksiya azalıb, ancaq soyuq dəymələr çoxalacaq. Ona görə də ciddi hazırlaşmaq lazımdır. Heysə podrazdelenlər, batalyonu. Qalan podrazdelenlər hansı parotmə? Hazırlayırsınız atçıqma ilə bir yerdə, raport ilə bir yerdə, obşi raport yazısını. Birinci gün uvolt edirik, göndəririk. Hər batalyonun 5 nəfər, batalyonun 1 nəfər. Bir də üçüncü gün göndəririk. Bazar gününə 5 istisnası olmalıdır burada. Hansı batalyondan olmadı, naşit dayandı. Həmin batalyonu heç etməyəcək. Amma qalan həftənin, qalan günləri heç etməyə yaxınlaşmaq. Rekrutit o bir-bir gəlməyə, plan keçəri bir özəl verin, plan keçəri. Mənim qulağıma yaxşı fikirlər çatır. Eşitdiyim bəzi məsələlər çatır. Adamda mənli yorar. Sənin canlı yeri bu transı maşa çıxır. Ümumiyyətlən 80-30. 80-30-dan gedirsən gedir. Rafırsıq, alır sonra. Oradan ilişki sastavı alıb gətirsən bura. 14-15 məsəl sistəm edir. Mağdurə, gətirirsən xərç, razı danlıların köçürsən, hansıda da danlıların. Gətirsən onlar 130-da, 4-cü batalyonlar. Gelirsən oraya, özün gəlir. Pirüb, sən gir. Kimə verir təhsil edirsən, yoxlaşır, sonra bıraksın sən. Sən Pirüb, 80-30 maşına. Sonra, kim? Məşli. Dur, sola, dön. Hayır, dolayı. Razvedrotadan. Gelen uşaqlar bura hamısın. O birler. Lan! Fırat! Kəşfiyyat bölüyünün burada olan əsgərlərinə döyüş tapşırma yerinə yetkilərinə görə 7 gün müddətində qısa müddətli məzuniyyət verilsin. 7 gün müddətində komandir Əliyevdə yəqin ki, populuşu yaptı. Fərhət! Təntənəni marş üçün! Öyüşlərlə! Birinci bölüktür! Dağlar sağa! Dön! Şüveliş! Öyüşlər arasında mesafe 20 metr! Diqqət sağa! Addımla! Marş!
Kendinizi götürün. Kapağı düzeyim mi? Çokları. Kırtçı göz düzeysinler. Köşek. Kendinizi götürün. Kərimlə Van Qol əsgəri kimi götürdümək sən. Sabir çəkiz, abi. Tamam, bura. Uluqanlı qələmə bura. Bağış əlim, bizə qazı çəkəm. Qəzi olsaq, qal görmək lazım. Şimdi, bir bunu. Eğer sizin de ne mehirliyse ben de size başlayacağım. Ben de vaktim olmayacak. Teleşeceğim bir yere. Öyle şeyle duracağım. Tamam var. Siz biraz dedim ben teleşeceğim. Gidip gel gel. Ben de diyorum. Hemen sözler diyorum bir de. Size bir de haberdar edeyim. Çok danıştınız mı? Bir de haberdar edeyim. Hamiye. Ha çekme sen Allah. Ayın 30'u 31'i. Hamı burada olur. Çok hamısına haber vereyim. Kim geldi dolaşır ve tahsil çatı tapışarım. Hamısı gelsinler buraya. Yığılsınlar, soç, moç, kim var? Çoxları pul almayacaq, maaş almayacaqlar. Başa çıxlara deymişəm, kaska tapın, kaska yoxdur, diski tapın. Boğaz diskləri yaxşıdır. Və giyinmək lazımdır onda. Niyə? Onda yarım saatlik görəsə odur bax.
bu vəziyyət çamadır. Başarmışdır, başarlar. Vallahi. Altından zədd qoymuruq, stoka qoymuruq, başa gəlməyəcək. Anladın mı? Allah sağlamıq. Adı çıxanlar kesti. Gülev Muhtar, Qulamur Süleyman, Qanov Aleksandr, Gülev Yıldar, Gülev İlham. Tamam kardeşim bu çek. Zabını çek ya bunun baba. Ha abi, o mu? Ne kadar? Ha, onu da çekiştin ha.